Salam əziz izləyicilər. Bugün mən sizə daha doğrusu təzə model paltar yuyan maşının mühərrik barəsində bir balaca məlumat vermək istəyirəm. Səhv etmirəmsə Stirani maşın gedir. Həmin Stirani maşınlarda üstündə yəni içində daxilində deyim, tərkibində deyim, güclü abarotlu motor olur. Yəqin ki bunu da bilirsiniz siz. Məhz həmin motoru mən istəyirəm ki yəni onun tokunu azaldım, çoxaldım. Yəni bunu bəzi şeylərdə, yəni həmin motoru istifadə etmək üçün mən bunu fikirləşdim. Əlbəttə ki, həmin motorun sürətini azaltıb çoxaltmaqdan ötürü dediyim kimi regulator lazımdır. Volt regulator. Düzdür, mən onu daha doğrusu Amerika'dan bir zakaz vermişik. Zakaz verəndən sonra təxminən 13-14 günə yəni gəlib çatdı. İndi istəyirəm ki, mən onu sizə ətraflı belə yaxından məlumat verim. Yəni, həmən volt regulatoru necə azaldır, necə çoxaldır və yaxud necə qoşulur, onu sizə izah eləmək istəyirəm. Bunu yəni mən çoxdan da fikirləşirdim ki, yəni bir maşın motoru tapım yüksək sürətli. Və mən ona yəni regulator, yəni tok tənzimləyən üstünə quraşdırırım. Həmən tənzimləyən sözünü biraz çətin deyirəm, çətin olur mənə. Regulatoru aldım, zakaz elədim, hamısını gətirdim bura. İndi mən sizə də yəni yaxından təqdim edəcəm. Bəlkə mən düşünürəm ki, yəni sizə də bu maraqlı olar. Yəni həmin volt regulator qoşulma barəsində yəni ətraflı sizə məlumat edirəm. Yəni bu motorda mən çox şey fikirləşirəm. Taçilka kimi öyle bir şeyler olabilsin, balaca tokarstanlıq, nə bilim. Bormaşınka kimi bir şey, yəni üstünə trosu taxırsan və əldə tutub, yəni lazım olan detalları deşik kəsmək üçün. Yəni bu cür şeylərdə məhz bu motor yəni istifadə etmək olur. Əsas odur ki, yəni onun motorun abarutunu azaltıb çoxaldana ehtiyacı var. Məhz həmən azaltıb çoxaldanı da mən zakaz eləmişəm və tərəfini yəni o necə qoşulur, necə işlədir, onu istəyirəm ki yəni sizə təqdim edin. Bəlkə də yəni siz də marağınızda olar, bəlkə nə vaxtsa bu video ilə faydalana bilərsiniz ki yəni həmən volt regulatoru necə qoşmaq olur. Belə ətraflı həm çəkib sizə təqdim edəcəm, çox da videonu uzatmıram. Həmişə olduğu kimi yenə də keçək əsas məsələyə. Yəni, bugün mən sizə bu motor barəsində məlumat vermək istəyirəm. Yəni bu gördüyünüz motor indiki yəni paltar yuyan maşınların motorudur. Yəqin ki bilirsiniz, səhv etmirəmsə Stiralni çağırırlar mı? Spiralni çağırırlar. O şimdi belə maşınka paltar yuyan maşındır. Stiralni deyirlər, səhv etmirəmsə. Yəqin ki görmüşsünüz bu cür motoru YouTube kanallarda. Yəni tanışdır da, ən azından sizə tanışdır. Yəni bunda yüksək abarot var yəni. Belə deyib sizə. Həddən artıq çox sürəti var. Yəni taxan kimi saniyə heç çəkmir. Yəni neçə min abarot sürət yığır. Option mən nə eləmək istəyirəm və fikrimdə nədir? Deməli mən bir ədəd bu motoru təşkil elədim. İşlənmiş, yəni işləyir hal-hazırda da. Mən istəyirəm ki bu motoru başqa nəyəsə işlətim yəni. Daçilka kimi və yaxud nəyisə üstünə bağlayayım, yonmağa. Məsələn, yəni bu motordan istifadə edeyim. Yəni mən bu motoru istifadə edə bilmirəm. Niyə? Çünki dediyim kimi yüksək sürət olduğuna görə yəni abarut. Bu motoru mən istifadə edə bilmirəm. Onun üçün yəni bu motoru yəni aşağı sürətdə işlətmək üçün tok təmizləyici deyək. Yəni o sözü biraz mən çətin deyirəm. Təmizləyici lazımdır ki, yəni lazım olan abarutda yəni azaltıb çoxaltmağa ki motoru yəni rulyovka verməyə yəni məsəl 1000 sürətidirsə 500-ə, 600-ə deyə 400-ə, 300-ə belə yendirmək üçün yəni, option ruslar demişkən volt regulator bizim dildə tok azaltıb çoxaldan və tok təmizləyən. Yəni cürbəcür adları var yəni onun. Bilmirəm indi mən hansını düz dedim. Option onun üçün yəni dediyim kimi toku azaltıb çoxaldan lazımdır. Onu da mən yəni hal-hazırda məndə yox idi. Onu mən düz zakaz elədim Amerikadan. İndi mən sizə təqdim edəcəm. Təmiz Zaqatala rayonu Əliyabad qəsəbəsinə mən olduğum yəni Zaqatala rayonu Əliyabad qəsəbəsinə gəlmədi. Sadəcə Zaqatala rayonuna gəldi. Yəni mərkəzə gəldi poçta. Gedib oradan onu götürdüm. Deməli mərkəzə gəlib, deməli Amerikadan təxminən deyil, yəni biz onu əlbəttə ki zakaz verən gündən və götürən günü hesabladıq. Təxminən 13 günə yəni Amerikadan istədiyim mal gəldi. Yəni mal nədir? Toku azaltıb çoxaldan. Yəni onu mən gətirdim ki, yəni lazım olan voltajı mən azaldıb çoxaldım. İndi onu yəni mən sizə təqdim etmək istəyirəm. Gördünüz, həmin volt regulator budur. Üstündən skopla yapışdırılıb, üstündən qopdu. Yəni özüm qopardım. Gördünüz, burada sənədlər var. Yəni hardan gəlib, necə gəlib, hamısı buradadır.
Gördük ki bu yani pasikanın içindedir. Demek ki ben onu açıp size təqdim eləmək istəyirəm. Hemen volt regülatorunu. Bunu deməli, həmin volt regülator budur, gördüyünüz kimi. Qəşəng. Amerikadan bunu da səni hara düşürsən, eşitsin. Amerikadan zakaz elədi bunu. Gördüyünüz kimi, yəqin ki, kamerada görsənir. Bunu üzerine takaq bu qaydada. Gördüyünüz kimi el ovucumun içi boydadır. Bu yani regulyoka verir. Yani azaldıb çoxaldır enerjini. Mən bunu yani qoşulmağını mən sizə təqdim edəcəm. Hal-hazırda istədim ki yani motoru bir də həmin volt regulatorunu sizə təqdim edim. Gördüyünüz kimi boyda balaca bir şeydir. Əlimin içində və yani tutmaq olur. İndi biz də bunu yoxlayacağıq. Bunun hünərini ki yani görün bunun həqiqətən azaltıb çoxaltma yəni funksiyası var yoxsa yox. Belə indi mən bunu yəni burada kabelləri hazır edib satıram. Deməli əziz izləyicilər, artıq qoşmuşam. Burada biraz qarışıqlıqdır. Gördüyünüz kimi rozetkaya qoşuludur. 220 voltdur. Hə, deməli burada mən sizə təqdim etmək istəyirəm. Motordan belə deyək. Motora daxil olan kabel gəlir bura. Sisteme daxil olan kabel isə takılır bura. Yani bu kabel deyək. Bak bu 220'dir. Bu sis şunur. Gəlir bura daxil olur. Yani bunun minus plus yoxdur. Həmçinin də bunun yoxdur minus plus. Takırsız. Gördüyünüz kimi. Rozetkadan gələn bura girir. Buradan dövrülüb çıxan isə bura takılır. Bura takılır və regulyoka verilir. İndi mən onu sizə qismət olsa təqdim eləmək istəyirəm. Ya Allah. İndi aşağı abarotdadır. Abarotunu çoxaldıram. Yəqin burada yazılanları gördünüz. Düzdür, biraz işıq imkan vermir fokus yani. Gördüyünüz kimi bu qaydada yani bunu birbaşa qoşanda polnoxod vermişsin. Duran yerdə yani həmin polnoxodu riskə götürür. Yani heç hiss eləmək olmur. Yani regulatorsuz olmamışdı. Yani bu tok təmizləyən olmayanda yani birbaşa qoşanda həddən artıq bərk fırlanır. Ama bu regulator qoşanda gördüyünüz kimi azaltıb çoxaltmaq olur. Yani bu mən başqa bir şey fikirləşirəm. Yani bunun məsəl bu qaydada saxlayım ortada. Nə bilim. Bəzi fikirlərim var yani. Ona görə də məhz bunu Amerikadan. Yani mən bunu video xatirinə boş-boşuna demirəm Amerikadan. Yani bilənlər var mən bildiyimə görə. Kitayda da var. Kitayda sadece çok geç olduğuna göre, ona göre de biz bunu Amerika'dan yani zakaz elədik.
Bu da yani Amerika'dan gelen hemen bağlamadı. Dediğim gibi 13 güne geldi. Hakikaten ben inanmazdım yani bu böyle tez gelebilir. AliExpress'ten yani ben zakaz eləmişdim. O vaxt bazı detalları en azı bir aya çatırdı. Adam gözlemeden önce boğaza yığılırdı. Ama bu ise yani motor yok, regülatör diye. Amerika'dan 13 güne, 14 güne, maksimum 15 güne yani hazırdı. Yani istenilen bölgeye yani Amerika gönderebilir. Bunu adi poşt vasitesiyle götürmedim. Sadece poştun adı yadımdan çıktı. Garibi adı var. Yaddan çıktı o nesi adı vardı. Şimdi videonun altında yazacağım poştun adını. Yani bu ayrı bir poştu yani. Burada yani süratli yani bunlar yani diye mallar gönderili. Asas yani o poşta gelir. Ona göre o poşta biz zakaz eledi. Yani tez bazar yani geldi hemen bizim bölgeye. Option bile yani gördüğünüz ki burada başka bir şey yoktu veya çetin bir şey yoktu. Motora da koşulan ne ter koşulur yani motora sizde de varsa. Gördüğünüz gibi burada gördüğünüz Datsun'un kabeli var. Bu kabel yani lazım olan şey ne ter diyeyim bile diyeyim de size. Böyle yakin ki aydın oldu yani burada başka bir şey yoktu. Bunu ben YouTube kanalda görmüştüm yani başka yani YouTube kanallarda ve ben de marağıma geldi gerçekten böyle bir şey. Çünkü bizde satışta yoktu bizim bölgede yani ben yaşadığım arazide yoktu. Buna göre ben bunu yani Amerika'dan zakaz eledi gerçekten yani gelip çattı. Gördüğünüz gibi bu da onun yazılarıdır. Burada cürböcü şeyler yazılıp. Hop şimdi. Belə. Yəqin ki aydın oldu. Eğer sizde de yani marağınızda varsa veya bunu koşmak kaydasını bilmirsə, bunun koşmak kaydası budur. Yani təkcə yani bu yani bu cür maşın kay üçün değil, motor üçün değil. Bura siz drill de, lagonda da koşabilirsiniz. Yani bu regülatör ancak yani nagruzka düşende regülokka verir. Yani birbaşa regülokka vermir. Sadece nagruzkaya düşende mesela koşuldu. Buradan top girir şotkiya yani devrili nagruzkaya motor düşende başlıyor regülatör özü yani regülokka vermeye. Böyle boş boşuna lampuçka zat bağlasanız olabilsin regülokka vermesin azaltıp çoğaltmasın. Ancak yani bunun kilovatları var. Ona göre yani bu gücüne göre regülokka verir. Düzdü be o kadar da anlayışım yoktu bu skemadan. Yani bildiğim kadar yani size izah etmeye çalışırım. Böyle yani bunu lagonda da takabilirsiniz siz buna yani azaltıp çoğaltabilirsiniz. Bu kadar. Yani burada çetin bir şey yoktu. Bir bağlıca fikir vermem lazımdı. Ben düşünüyorum bu videoda mesela belki 1-5-10 dakikada sizin de maralınızı artırdı. Ben de istedim ki yani bunu hem koşmalı hem de motorun aparatını size təqdim edeyim. Böyle çok da videonu uzatmıram. Eğer videoyu indirin maralıdırsa kanalıma abone olmayı unutmayın. Ve like düğmesine de basmayı unutmayın ki daha artık izleyiciler bilsinler, kanalıma abone olsunlar. Mes bu cür yani hırda malumatları alabilsinler.